Rusiyanın Cənubi Qafqazda zəifləməsi fonunda Azərbaycanla Ermənistan arasında sülh üçün tarixi fürsət yarandığı barədə iddiaları reallığa uyğundur. Bəlkə də hazırda sülh sazişinin önündə yeganə əngəl kimi göstərilən hüquqi məqamları göz ardı etməklə də saziş imzalamaq mümkündür. Son proseslər sazişin imzalanması üçün qərbdən çox ciddi təzyiqlərin olduğunu göstərir. Ermənistanla sərhədləri açmağa hazırlaşan Türkiyənin də açıq mesajları var. Əsas arqument budur ki, sazişin imzalanmaması Moskvanın maraqlarına uyğundur. Bu baxımdan mövcud vəziyyət Azərbaycanı Rusiyaya yaxınlaşdırır, amma sülhdən sonra ortaya çıxa biləcək ssenariləri dəyərləndirmək də zəruridir. Sülh sazişinin imzalanmasının Azərbaycan üçün siyasi, iqtisadi və hərbi cəhətdən hansısa fundamental dəyişiklik yaradacağını demək çətindir. Ermənistanı isə tamamilə yeni dönəm gözləyir. Sülh sazişindən sonra ilk növbədə Türkiyə ilə sərhədlər açılacaq. Bununla da 30 illik blokada aradan qalxacaq. Bundan sonra Rusiyanın təsirinin azaldılması məqsədi ilə Ermənistanın Avropa inteqrasiyasının sürətlənəcəyi, böyük miqdarda qərb sərmayəsinin ölkəyə yatırılacağı təxmin olunur. Bəlkə də 2-3 il sonra Ermənistan Avropa İttifaqına qəbul olunacaq, hətta ölkənin NATO-ya üzvlüyü də mümkün ehtimallar arasındadır. Cavabını dəqiq bilmədiyimiz bir sual var. Sülh sazişindən sonra Ermənistan-Azərbaycan ikitərəfli münasibətləri sağlam qonşuluğa mı əsaslanacaq, yoxsa məsələn Türkiyə-Yunanistan kimi diplomatik təmsilçiliklərin və iqtisadi əlaqələrin qurulduğu beynəlxalq arenada isə siyasi qarşıdurmanın davam etdiyi, mütəmadi olaraq sərhəd gərginliyinin yaşandığı bir məzmuna mı keçəcək? Böyük ehtimal ki, ikincisi baş verəcək. Sazişdən sonra iki tərəfli əlaqələrdə gərginliyin davam etməsi fonunda Ermənistanın qərblə yaxınlaşması reaktiv olaraq Azərbaycanı Rusiya və Şərq blokuna daha çox yönləndirəcək. Ermənistanın qərb institutlarına qoşulması Azərbaycan-qərb münasibətlərinə mənfi təsir göstərəcək. Hazırda Azərbaycanın qərbə inteqrasiya məqsədi olmasa da, gələcəkdə belə bir məqsəd ortaya çıxsa belə Ermənistanın bu məsələdə oyun pozanlıq edəcəyi şübhəsizdir. Deyə bilərik ki, qərblə Azərbaycanın münasibətləri Ermənistanı indekslənəcək, Ermənistanı iqtisadi cəhətdən inkişaf etdirəcək, hərbi cəhətdən müasirləşdirəcək, dövlət aparatını təkmilləşdirəcək, qərb-Ermənistan münasibətlərini institutlaşdıracaq, Türkiyə-Ermənistan sərhədlərini açacaq, Azərbaycanı daha çox Rusiya və Şərq blokuna yönləndirəcək, Azərbaycan-qərb əlaqələrini Ermənistandan asılı vəziyyətə gətirəcək bir sülh sazişinə getmək sərfəlidirmi? Barışmaq, normallaşmaq, düşmənçilikdən qonşuluq müstəvisinə keçmək axır əvvəl baş verəcək, bu qaçılmazdır. Amma vəziyyəti dəyişərkən uduzmamaq daha vacibdir.